9600-dan bu səpkili mesajlar bir çoxlarına gəlir. Gəlib da SMS 96-da bəs tanış olmaq istəyirsinizsə bu nömrəyə nə bilim belə yollayın, onu yollayın, belə şeylər olub. Ciddiyyətinə nə qədər inanırsınız? Heç inanmıram. Dəhşətli olan isə tanışlıq məzmunlu mesajların kütləvi şəkildə uşaqlara və yeniyetmələrə göndərilməsidir. Nəm gəlibdir ki, tanış olmaq istəyirsinizsə, nəm neçəyə göndərin SMS səsə gələcəkdir. Neçə yaşın var? 16. Mütəxəssislər təsadüfi şəkildə yeniyetmə insanlara göndərilən belə mesajların ağır fəsadları ilə bağlı xəbərdarlıq edirlər. Onlar gələndə biz böyüklər kimi onları analiz eləmirlər. Elə bilirlər ki, həqiqətən də o SMS onun xəyalındakı SMS adamın obrazıdır və qarşılığında heç bir effekt görməyəndə artıq həm uşağın psixologiyasına, nəinki dərsdən yayınmasına, hətta uşağın belə deyək də erkən yaşda travmaya düşməsinə, depressiv vəziyyətə düşməsinə qədər gətirib çıxara bilər. Bu mesajlar Via Link provayderindən göndərilir. Şirkət isə kampaniyanın hələ tam hazır olmadığını əsas gətirərək müsahibə verməkdən boyun qaçırdı. Maraqlıdır ki, görəsən o kampaniya necə hazır olmaya bilər ki, insanlara mütəmadi şəkildə SMS-lər göndərilir. Hazırda mənim telefonuma 9600 nömrəsindən SMS gəlib. Tanış olmaq istəyən xanımlar və bəylər 600 nömrəsinə zəng et və ya səsli SMS göndər, tanış ol. İndi biz də bu nömrəyə zəng edəcəyik, görək bu sistem nə dərəcədə realdır. Zəng etmişsiniz. Sizin anket qeyd olunub. Sizin daxili nömrəniz sizə SMS-ə yollanacaq. Dedilər mesaj göndərəcək və həmin mesajda gəldi. Mesajda qeyd olunub ki, sizin anonim nömrəniz 600-290-44, zəng edəcəyiniz şəxsin nömrəsi isə 600-239-51. İndi biz də həmin nömrələ əlaqə saxlayacaq ki, görək bu məsələnin sonu hara gedib bağlanacaq. Xanım, sizi Xəzər televiziyasından narahat edirik. Siz 9600-a müraciət eləmişsiniz? Eləmişəm. Tanış olmuşsunuz kimlənsə? İstədiyiniz adamı buradan tapacağınıza əminsinizmi? Əminəm. Bəs qorxmursunuz ki, sizin başınıza buradan hər hansısa bir fəsadlar gəlsin? Ümid edirik ki, hər şey 9600-dan öz yarını tapacağına ümid edən 18 yaşlı bu xanımın istədiyi kimi olacaq. Ancaq unutmaq olmaz ki, bu sistemdən eyni nömrə bir neçə şəxsə verilir və bu da ciddi tanışlıq niyyətini sual altında qoyur.